Aziz tamaşaçılar, demək olar ki, Hüseyin müəllim oradan yol tapdı, artıq dağın o bir üzünə açdı. Aziz tamaşaçılar, dostlar, gördüyünüz kimi Hüseyin müəllim dağın o bir üzünə çıxdı. İndi neçənci təpə eləyir? 1, 2, 3, 4, 5-ci təpəni də aşır. Orada maşını saxlayıb, yəqin yol axtarır. Yəni, o bir yola çıxana kimi elə biləm Hüseyin müəllim durmayacaq, gedəcək, bu yollarda bir Hüseyin yolu deyilən bir yol açacaq. Ayından sonra gəlib gedənlər, da Nehrəmdən gələnlər birbaşa gəlib buradan Dərəşama kimi gedəcəklər. Buradan da o Dərəşamın üstündən də, dağın üstündən də Dərəliyə yenilər. Yenə Hüseyin müəllim dağın o bir üzünü açdı. Hüseyin müəllim dağ istiqamətinə gedir. Gördüyünüz kimi yalbeli gedir. Sol tərəfə sıldırımlardır. Amma Hüseyin müəllim deyəsən oradan ayinə keçə bilməyəcək. Və yaxud keçməyəcək. Orada dayandı. Çünki o biri yolu gedib çatmaq çətindir. Görsənmir, heç yolda görsənmir. Harada gəlir birləşir. Orada dayandı. Gördüyünüz kimi dağın hissəsində dayanır.